Azerbaycan 10 Noyabr beyanatının öteliklerine sadiktir ve həmin öteliklerden ileri gelen vəzifelerin yerine getirilmesini inamla təmin edir. Azerbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Rusiyada Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ve Ermənistanın Başnaziri Paşinyanla geçirilen görüşdə də bu öteliklere sadiklik bir daha nümayiş etdirilmişdir. Demək olar ki, bu görüş və burada gündəliyə çıxarılan məsələlər, müzakirə olunan məsələlər Azərbaycan diplomatiyasının uğuru kimi qeyd edilməlidir. Bu görüşə Cənab İlham Əliyev özünün aydın düşünülmüş və reallıqları əks etdirən proqramı və fikirləri ilə getmişdi və həmin görüşdə də bu fikirlər aydın şəkildə şərh edildi və qarşıda duran çox vacib məsələlərin həllinə yeni gedişlər, yollar müəyyən olundu. Dördüncü görüşün gündəliyində duran əsas məsələlər sülh müqaviləsinin imzalanması, sərhədlərin delimitasiyası, nəqliyyat məsələləri, həmçinin iki düşmüş səhvlər və minalar problemi idi ki, bu da Azərbaycanın irəli sürdüyü əsas təhriflərdəndir. Əlbəttə ki, Azərbaycan Prezidenti daimi olaraq sülhə, əmnamanlığa, qarşılıqlı əməkdaşlığa, birgə yaşayış normalarına sadiq olduğunu nümayiş etdirir və Brüssel görüşündə də bu bir daha səsləndirilmişdir. Charles Michel'in mətbuata verdiyi bənatında görüşün təfsilatı tam aydınlığı ilə işıqlandırılmış və Avropa Şurasının Prezidenti öz çıxışında bildirmişdir ki, sülh razılaşması ilə əlaqədar məsələlərə bir daha aydınlıq gətirilmiş və bu müqavilənin irəlilənməsi istiqamətində işin sürətlənməsi ilə bağlı razılıq əldə olunmuşdur. Bununla bağlı Xarici İşlər Nazirlərinə müəyyən layihə mətnlərinin hazırlanması üçün bir ay ərzində görüşmək barədə tapşırıqlar verilmişdir. Bütün müzakirə olunan və diqqət mərkəzində olan məsələlər əlbəttə ki, Azərbaycanın milli maraqlarına uyğundur və ölkəmizin rəhbəri də dəfələrlə bu barədə öz bəyanatlarında fikirlərini bildirmişdir. Bu görüşdə bir daha sübut etdi ki, Azərbaycan Ermənistanla sülh şəraitində yaşamaq istiqamətində lazım olan bütün tədbirləri görür və bundan sonra da görməyə hazırdır.